xatirələr çoxdur. Amma bir iki xatirəyə toxunacağam. Amma bir məsələni xüsusi vurğulamaqsa, mənim o zaman 18 yaşım var idi. Dahi şəxsiyyətin qarşısında indi fikirləşirəm ki, biz o sualları necə verə bilmişik. Amma Heydər Əliyev bizi yetişdirirdi. Mənim bugün mediaya olan sevgim, həvəsim inanın o dövrdən gəlir. Yəni o Qənirə xanım da vurğuladığı kimi Heydər Əliyevin o dəstəyi var idi. Biz o qədər arxeyin idik. Həm məmurlardan çəkinmirdik bir mənalı şəkildə, rahat idi. Çünki bilirdik ki, hər bir dərdimizi deyə bilirik. Naxçıvanda xatırlayırsınız, bizim şəklimiz var Qənirə xanımla dayanmışıq belə. Bizim orada müəyyən çəkilişlərimiz falan olanda biz müraciət elədik. Dedilər, yox, siz Heydər Əliyevə söz deyəməzsiniz, biz deyərik, siz də baxarsınız. Yəni, Milli Məclisin qarşısında Heydər Əliyev öz o şəraiti yaradırdı təbii ki. Biz dərdimizi ona danışırdı və hər kəs də görürdü ki, hər bir jurnalistin öz fikrini bölüşə bilmə imkanı var Heydər Əliyevinin. O çox böyük bir şans və şərait yaradırdı. Sual verəndə də, bilirsiniz, Heydər Əliyev həm gedəndə səfərə, həm geri dönəndə o ağır yük, gecə saat 3, 4, 5 amma briefing eləyirdi. Yorğun olurdu amma briefing keçirirdi və çönüb bizə deyirdi ki, mən paylaşmışam, deyir, köklü sualınız varsa verin. Bizi yetişdirirdi, bizi formalaşdırırdı və biz zaman keçdikcə düşünürdük ki, axı elə sual verək ki, biz axı Heydər Əliyevə sual veririk. Və dolğun cavab alaq, bütün sahələri soruşa bilirdik. Ən çox da bilirsiniz, o mübarizəni sevən adam idi. O sevirdi ki, qarşısındakı insan mübarizə aparsın, yer tutsun. Biz Bina Havalimanında indiki kimi belə çox böyük deyildi, bir balaca yer var idi. Müsahibə almaq üçün Heydər Əliyev gözləyirdi, biz daxil olurduq. Və hər kəs öndə olanda sual vermək üçün mübarizə gedirdi. Qənirə xan verirdi, mən sual verirdim. Və Heydər Əliyev ondan həm də həzz alırdı, həm də bizi yetişdirirdi, puxtələşdirirdi və formalaşdırırdı. Bilirsiniz, bir məqam var, onu vurğulayacağım, mən də dövlətin adını çəkməyəcəm. Çox böyük bir dövlətin general və marşalları gəlmişdi görüşdə. Dedilər ki, cənab prezident, bizim prezidentin bu ağır geosiyasi vəziyyətdə sizin məsləhətinizə ehtiyacı var. Bilirsiniz, biz nə qədər qürur duyurduq, biz fəxr eləyirdik. Azərbaycan bayrağı dalğalananda necə hisslər keçirdirsiniz? Biz Heydər Əliyevə baxıb o hissləri keçirdik və yaşayırdıq. Bir də bir məqam var, onu da vurğulayacağım. Aslan Məmin yadındadır yəqin ki, Heydər Əliyevin ən son yeni il təbriki idi. Bizi çağırdılar prezident administrasiyasına. Adətən ASTB-də olurdu orada, amma təsadüfən qismət idi. Mən getmişdim ora. Aslan Məmin oradadır. Şəkilimiz də var, paylaşmışdım. Heydər Əliyev 2002-ci il dekabrın 31-di səhv eləmirəmsə, o anda danışdı, çıxışı qutarandan sonra ASTB-nin sədri Nizami müəllim idi. Dedi, Nizami nə qədər çıxdı mənim çıxışım? Orada bir neçə dəqiqəsə dedilər, belə düşündü, düşündü, dedi, bilirsən, mən müəyyən qədər danışıram, amma vaxtım çoxsu Qarabağa gedir və qaçqınlarımızı, məcburi köçkünlərimizin problemini həsr eləyirəm. Deyir, bircə bu torpaqları azad eləsəydim, bircə bu məsələ bitsəydi, mən də cəmadın vaxtını bu problemdən almazdım, qələbədən danışardım. İnanın, necə hisslər keçirdirdi orada. Biz onun şahidi olduq. Və yenə deyirəm ki, mənim üçün böyük şərəf idi. Mən inanmazdım ki, o anı mən orada yaşayaram. Sədərəkdə olan görüş, məhz Heydər Əliyevə görə o Kaçaryanla olan görüntülər ki, indi yayımlanır, Dar Qarabağ danışıqları ilə bağlı. O görüşün Sədərəkdə Naxçıvanda keçirməsi səbəbkarı məhz Heydər Əliyev idi. Gətirdi onu ora. Orada o briefingdə oldu və ax çadır qurulmuşdu, Qənirə xanım xatırlayar. Erməni jurnalistləri bizlə bərabər oturmuşdular. Biz orada erməni jurnalistlərini elə bir vəziyyətə saldıq ki, və çıxanda da Heydər Əliyev deyəndə ki, siz buradasınız, biz fəxr eləyirdik. O bizlə də qürurdur. Biz ümumiyyətlə bilirsiniz, jurnalist prezident ünsiyyəti deyildi. Tamam dəyişmişdi məsələ. Biz öz doğmamızla yaşayırdıq. Və bir məqamı da vurğulayıb, vaxtınızı çox almayacağım. İrəvan məsələsinə toxunacağım. Heydər Əliyevin Ağcakənddə çox gözəl bir çıxışı var. Orada vurğuladı. Mən bugünə qədər xatırlayıram. Yadınızdadır qənam, dolu yağırdı başımıza, pencəkdə durmuşdu. Qaçqınların orada məcbur keçirilən yerləşdirim. Dedi, gün gələcək, Azərbaycan bayrağı Zəngəzurda dalğalanacaq. Mən bunun şahidi olmuşam. O gün gəlir və yenə deyirəm, o yeni il təbrikində ki, o hissləri keçirtdi ki, gün gəlsin, mən təbrik eləyəndə, Qarabağdan danışanda, qələbədən danışım. Bugün hamımız əminik ki, Heydər Əliyevin ruhu şaddır. Həqiqətən də onun o Qarabağın azadlığı, Şuşanın azadlığı, torpağımızın azadlığını hiss elədi və bildi. Allah cənab prezidentimizi qorusun, dövlətimizi qorusun. Heydər Əliyev kimi liderimiz var bizim. Biz hər zaman fəxr eləyib, başımız ucadır. Allah Heydər Əliyevə qəni-qəni rəhmət eləsin. Hər zaman ruhu şad olsun. Təşəkkür edirəm sizə, minnətdarım. Sağ olun.